Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Ukrayna hərbçiləri Qarabağda Azərbaycan ordusuna qarşı vuruşan Rus tankını ələ keçdi. Ukrayna silahlı qüvvələri Rus tankını ələ keçirib. Məlum olub ki, bir vaxtlar Qarabağda Azərbaycan ordusuna qarşı vuruşan tank sonradan Ukraynaya gətirilib. Gündem az xəbər verir ki, siyasətçi Quba İvadoğlu Facebook səhifəsində həmin tankın şəklini paylaşıb. Tankın üzərində Ermənistan bayrağının da həkk olunduğu görünür.